Salamlar herkəsə. Daha öncəki videoda göstərmişdim Əhmədli ərazisindən Yasamala həftənin birinci günü, yəni həftə arası iş günündə və günün pik saatında neçə dəqiqə gedib çatmışdım. Yəni o barədə bir video hazırlamışdım və həmin videonu paylaşmışdım. İndi isə videoda dediyim kimi öz avtomobilimlə həmin bu getdiyim yolu gedəcəm və neçə dəqiqəyə çatacağım avtomobillə. İndi hal-hazırda həftə içi ikinci gündür və yenə də günün pik saatıdır. Saat 5:36-dır. Deməli, belə bir fərq var. Mən keçən videoda başlamışdım Əhmədli ərazisindən, amma hal-hazırda Nihayət Şadlıq Sarayının yaxınlığında olan dairə, yəni neft arıma zavodları olan tərəfdəyəm. Həmin ərazidən başlaya bilmədim. İşimlə əlaqədar biraz vaxt uyğunsuzluğu oldu. Ona görə əvvəlki videoda necə ki oradan, yəni həmin ərazidən bu əraziyə 6 dəqiqə ərzində çatmışdım. Elə demək olar ki, eyni müddətdə hal-hazırda 5:36-dır. Yəni eyni olduğum müddətdə, yəni olduğum saatda eyni yerdən başlamış kimi sayılacağım əslində. Müqayisələndirib baxacağıq. Tam olaraq həmin yolu getməyəcəm. Yəni tam olaraq həmin videoda gördüyünüz kimi başından axırına qədər eyni yolu getməyəcəm. Biraz fərqli məntəqələr olacaq, amma ümumi getdiyim belə deyə yol eyni yol olacaq. Yəni ərazi eyni ərazi olacaq. Necə ki Əhmədlidən çıxırdım, Koroğlu metrosunun qarşısından körpünün üzəri ilə dönürdüm və Ziyabünyadov prospektinə çıxırdım. Ziyabünyadov prospekti ilə axıra qədər, yəni Yasamal ərazisinə qədər davam edirdim. Bu gün də yəni eyni yolu gedəcəyik. Ziyabünyadov prospektini gedəcəyik. İndi videonu tam yenə də uzun olmasın deyə tam qoymayacağam. Müəyyən hissələri kəsiləcək. Amma yolda bəzi yerlərdə sizə necə ki moto ilə gedəndə danışırdım, hansı ki neçə dəqiqəyə hara çatdım və vəziyyət necədir, onu göstərəcəm. İndi qarşıda əvvəlki videoda olduğundan daha az tıxac var. Daha əvvəlki videoda, yəni bu yolda artıq tıxac başlayırdı. Deməli radarın aşağı hissəsindən, radarın altından başlayırdı tıxac, yəni az petrol yancıq doldurma məntəqəsinin yanından. İndi biraz boşluq var. Yəni bu özü də əslində bir fərqliliyidir, bunu da deyim. Yəni bu gün yol daha boşdur, yollar daha rahatdır, yaxşıdır. Görək nə qədər fərqli olacaq. Yolun bəzi hissələrini tezləşdirilmiş rejimdən təqdim eləyəcəm sizə. Xeyirlisi ilə davam eləyək yolumuza. Deməli, əvvəlki moto ilə getdiyim videoda da görünürdü. Koroğlu metro stansiyasının qarşısında boşluq var idi. Elə indi də boşluq var. Yəni burada tıxac yoxdur. Rahat şəkildə mən buranı keçə bilirəm. Normalda yəni burada pik saatlarda tıxac olurdu. Mən biraz tez çıxmışam. Böyük ehtimal bir saat 6-ya qalmış çıxmışam deyə. İndi daha yaxşı, daha rahat şəkildə hərəkət edə bilirəm burada. Limuzin W124. Gözəl. Görməmişdim, bunu da gördüm. Super. Ziyabünyadov prospektinə çıxdım artıq. Ziyabünyadov prospektində tıxac olan hissədən yenə də davam edərik. Sağda baxarıq. İki neçə dəqiqəyə çatdıq biz bura. Və həmin tıxacdan neçə dəqiqəyə çıxacaq. Və artıq Ziyabünyadovda tıxac başladı. Daha əvvəlki videoda bundan daha uzun idi, səhv etmirəmsə, tıxac, yoxsa daha qısa idi, yəni dəqiq yadımda qalmayıb. Onu müqayisələndirərəm yenə də. Belə deyim, yəni artıq tunelin bitişindən tıxac başladı. İndi hal-hazırda saat 5:47-dir. Biz 11 dəqiqə ərzində bura çatdıq da moto sürücüsündən biri qabaqda gedir. Filtrləmə eləyə. İndi mən ona həsəd aparım. Keçən dəfə mən onun kimi rahat şəkildə gedirdim. İndi özüm oturmuşam maşının içində, qalmışam tıxacda. 11 dəqiqəyə çatdıq biz bura neft arıma zavodları tərəfdən, yəni Nihalit dairəsi tərəfdən 11 dəqiqəyə Ziyabünyadov prospektinin uzun tunelinin çıxışına çatmışıq. Deməli, indi hal-hazırda saat 6:08-dir. Mən hələ də bu körpü tərəfə yaxınlaşa bilməmişəm. Həqiqətən də, yəni, zülümdür. Bu tıxacda getmək, maşınla getmək həqiqətən də zülümdür.
bu gün təəssüf ki, çox təəssüf ki, maşından çıxmalı olduğum üçün artıq bir çox şeyə nifrət edirəm. Bilmirəm, yarım saatda buranı keçə bilərəm, yəni ən azından körpünü keçib qutara bilərəm yoxsa yox, dəqiqəmin deyiləm, amma yəni aradakı fərqi artıq belə deyək də görə bilərik ki, 5:36-da çıxmışdım mən o ərazidən. Hal-hazırda 6:08-dir. Yəni 6:06-da artıq yarım saat tamam oldu. Halbuki mən 26 ya 27 dəqiqəyə artıq Yasamala çatmışdım moto ilə gedəndə. Artıq mən yarım saatdan çoxdur ki, maşınla, yəni bu yolun heç 4-də birini gedib qutara bilməmişəm. Və yolda da yolun stresi başqa, tıxacın stresi başqa, avtomobildə uzun müddət əyləşmək tamam başqa bir dərd. Yəni belə gedirik, hələ ki gedirik, görək axırı necə olacaq. Hal-hazırda Ayna Sultanovanın üzərindən keçirəm. Zəbin adı prospekti, 3-cü körpünün üstündəyəm. Biraz bəxtim gətirdi, yol biraz açıldı. İndi saat 6:21-dir, yəni saat artıq 22 oldu, 7 eşitib 22 dəqiqə. Təxminən artıq 1 saata yaxındır, yəni mən bu yoldayam. İndi qarşıdan sağa keçəcəm, Qələbə dairəsi istiqamətinə hərəkət eləyəcəm. Orada 2-ci körpünün üzərinə qalxmamış sağa dönəcəm, Moskva prospekti tərəfə. Köhnə Tiblis prospekti deyirlər, yəni 20 yanvar istiqamətinə dönəcəm və artıq orada hesablayarıq görək bizim belə deyək, yolda olduğumuz müddət avtomobillə neçə dəqiqə idi və motoyla həmin ərazini neçə dəqiqəyə gəlib keçmişəm. Və təxminən bir motoyla bu ərazini mən keçmişdim 15-17 dəqiqə civarında. Avtomobillə artıq 1 saata yaxındır. Yəni bu yoldayam, artıq 1 saata yaxındır mən hərəkət edirəm. 4 dəfəyə yaxın fərq var arada. Yəni vaxt müddət olaraq ümumiyyətlə dəyişmir. Elə ortalama götürəndə 4 dəfəyə yaxın avtomobillə daha gec gəlib çatmaq olur. Yəni bunun tıxacından, bunun benzinindən və sərvəlaxır danışmıram. Saat 6:23-də artıq. İndi qarşıda yenə də davam edəyərik videoya. Saat artıq 6:25-dir. İndi 6:26 deyə bilərik. Yəni bir 50 dəqiqəyə yaxın biz bu yolu gəldik. Yəni 36-da çıxmışdıq. 26-da da gəlib çatdıq. Qələbə dairəsi tərəfə gedən yoldur bu. İkinci körpüyə mən qalxmayacağam. Qarşıdan sağa dönəcəm. Yəni körpün yanı ilə 20 yanvar istiqamətinə çıxacağam. Moto ilə gedəndə bu yolu düz getmişdim. Yəni düpbərəm düz Qələbə dairəsi tərəfi. Oradan üstaz binaları tərəfə dönmüşdüm. İndi qarşıda yenə də uzun bir tıxac var. Buradan bilmirəm görünür yoxsa yox. Avtomobillərin çıxından əslində təxminən tutmaq olar. Yəni körpün üzərində olan həmin o tıxacı da keçməyə təxminən bir 10 dəqiqə, 15 dəqiqə vaxt lazım olur. İndi biraz açıqlıq oldu. Daha yaxşı görünər yəqin ki, ümid edirəm. Yəni bu tıxacı keçməyə bir 10-15 dəqiqə vaxt lazım olur. Qarşıda svetofor var. Svetofordan sola dönmək lazımdır. Ondan sonra üstaz tərəfə getmək, üstaz binaları tərəfə getmək lazımdır və yekunda bizim oraya çatacağımız vaxt ortalama 15 dəqiqə hesablasaq, indi 6:27-də artıq mən 6:27-də bura çatdım. 1 saat 10 dəqiqə və 1 saat 15 dəqiqə arasında demək olar. Həm də arada müəyyən fərqliliklər var idi, onları da mən sizə deyim. Ziyabin Ədəb prospektində körpünü keçəndən sonra daha yüngül bir yol oldu və mən Ayna Sultanov tərəfi daha tez çata bildim. Yəni elit ticaret mərkəzi tərəfdə olan körpüdən, körpün üstündən daha rahat keçə bildim. Ümumiyyətlə orada gözləyəsi olmadım. Bir də ki, neftarma zavodları tərəfdən hərəkətə başlayanda orada da təxminən yol daha açıq idi. Çünki qarşıda dairədə qəza baş vermişdi. Həmin qəzaya görə avtomobillər sol tərəfdən gələnlər, yəni dairəni buraxırdılar deyə daha rahat şəkildə keçmək oldu oradan. Yəni normalda moto ilə gedəndə orada çox uzun bir tıxac var idi. İndi daha mən bugün oranı maşından rahat keçə bildim. Koroğlu metrosunun qarşısı eyni vəziyyətdə idi. Yəni moto ilə gedəndə boş idi. Bugün maşınla gedəndə də boş idi. Ziyabin Ədəb prospektində tunelin içindən tıxac başlamışdı. Biraz daha belə deyək, bir balaca uzun bir tıxac idi moto ilə getdiyimə baxanda. Amma digər hissələrdə daha çox boşluq var idi. Yəni oraları mən daha rahat şəkildə keçə bildim. Müqayisə eləyəndə, yəni belə baxanda ki, mən yolun müəyyən bir hissəsini maşınla başlamadım. Hansı ki, oradan bu Qaraqarayev prospektinin bitişi və Məhəmməd Hadi küçəsinin başlanğıcı sayılır ora. Babək körpüsünün yanı. Oradan da gələndə neft ayırma zavodları tərəfə, orada da təxminən bir yolda 10 dəqiqə vaxtımız gedir. Yəni o 10 dəqiqəni də bunun üzərinə qoyanda 1 saat 20, 1 saat 25 dəqiqə hətta deyə
bilərik. 1 saat 25 dəqiqə ərzində biz Əhmədlidən Yasamala çatırıq avtomobillə. Hətta 1 saat yarım da demək olar, çünki qarşıdakı svetoforları falan yəni saymaq lazımdır. Yəni orada da tıxac olur. İndi təəssüf ki, mən yola girə bilmədim. İşimlə əlaqədar dönməli oluram bu tərəfdən. Yəni 1 saat yarıma avtomobillə 25-26 dəqiqəyə də moto ilə eyni yolu mən qət edirəm. Yəni arada böyük fərq var. İndi 3 dəfə fərq var. Bəzən olur, yəni yol şəraitindən asılı olur. Bugün Bakıya güclü yağış yağıb, böyük ehtimal onun da müəyyən bir təsiri var. Yəqin ki, yollarda çox da belə sıxlıq görmədim. Nə əcəbsə, yəni həmişəkindən daha rahat və daha boş idi yollar. Amma yəni ən boş vaxtda belə olursa, pik saatlarda, başqa günlərdə, yəni pis tıxac olan günlərdə mən getdiyim bu ərazini 2 saat yarıma hətta bəzən olur 2 saat yarıma. Yolda əgər qəza baş verirsə, onda lap pis vəziyyət yaranır. Xırdaca bir qəza olanda, onu da deyim, yəni Ziya Bünyadov prospektində yəni qəza yoxdur. Bugün mən o yolu getdim, gəldim. Şükür Allah'a ki, bugün orada qəza görmədim. Ona görə nisbətən bəlkə də boşluq var idi. Yəni normalda adicə bir maşınlar bir-birinə yüngülcə də toqquşanda yolun elə ortasında dayandıqları üçün, çəkilib qırağda dayanmadıqları üçün yəni dəhşətli bir tıxac olur. 2 saat, 2 saat yarım, bəzən 3 saat o yolu gəlmək olur Əhmədlidən Yasamala. Bugün yenə də yaxşı qutardıq. Yəni belə götürəndə saat yarım, 1 saat, yəni 30 dəqiqə falan idealdır yenə də. Moto ilə də sürəti falan da nəzərə alsaq ki, yəni mən moto ilə o qədər də sürətli sürməmişəm. Yəni nəzərdə saxlamaq lazımdır ki, avtomobillə getdiyim sürət, yəni moto ilə getdiyim sürətdən hətta bəzən daha çox olur. Məsələn, Ziya Bünyadov prospektinin boş hissələrində mən avtomobillə 90-95 km saatdan gedə bilirəmsə, moto ilə normalda mən oranı 80-lə, yəni 85-lə sürürəm, yəni daha ehtiyatlı olmaq üçün. Yəni bunu da nəzərə alsaq, deyə bilərəm ki, yenə də ən idealı motodur və elektrik motodur. Təbii ki, elektrik mühərriki olan motosikldir qənaət baxımından. Mən bu yola bugün xərclədiyim alacağın pulu, amortizasiya xərcləri falan üst-üstə qoyanda 7-8 manata yaxın pul xərcləyirəmsə bugün ərzində moto ilə mənim xərclədiyim cəmi cümlətanı 15-20 qəpik civarında olur. Elektrik enerjisinin pulu da olur. Yəni işığın puludur belə deyək. Və digər amortizasiya olunmalı hissələri isə demək olar ki yəni sıfır xərcləndi. Əyləc qəlibləri falan hesablayanda 20 manat, 25 manat, 15 manat civarındadır. Yağı, ondan sonra alışdırma şamı, filtri və s. və laxır. Bu belə xərcləri isə ümumiyyətlə yoxdur. Yəni yenə də ideal olan elektrik motodur. Ümid edirəm ki, yəni bir də həftə arası maşından çıxmaq məcburiyyətində olmayacam. Bu qədər, hələlik gələn videolarda görüşmək üzrə. Sağ olun.